İsmayıllı rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi müvafiq tədbirlərlə aktiv koronavirus xəstəsi ictimai yerdə aşkarlanıb. Şəhər sakini Sərdar Hüseynov ev şəraitində müalicəyə cəlb edilməsinə baxmayaraq, o qaydaları pozaraq yaşadığı ünvanı tərk edib. Polis əməkdaşları tərəfindən həmin şəxs şəhər ərazisindəki mağazada aşkarlanıb və tibbi prosedurlar da gözlənilməklə yaşadığı ünvana geri qaytarılıb. Digərlərinin də sağlamlığı üçün real təhlükə yaradan Sərdar Hüseynov barəsində İsmayıllı rayon polis şöbəsinin istintaq bölməsi də araşdırma aparılır.